Ruhiye. Bəli. Sən də buradasan. Bəli. İndi məndən nə istəyir Ruhiye? Bir dəqiqə Ruhiye məndən. Nə üçün gəlib Ruhiye? Mikrofon, narahat olma. Mən onsuz da sizləri müdafiə edirəm. Hər zamanda yanınızdayım. Kim nə deyir desin. Həyatda heç kəs belə deyək, o süddən çıxmış A qaşıq deyil. Hamının səhvi də var, özünə görə günahları da var. Hamı birinci növbədə özünü görsün. Sən nə deyirsən? Denəm, buyur. Narahat olma. Əməliyyat istəyirəm, burun əməliyyatı istəyirəm. Nə istəyirsən? Əməliyyat. Əməliyyat istəyirsən. Nə əməliyyatı? Burun əməliyyatı. Burun əməliyyatı. İşləyib eləyirsən, bir xahiş edirəm. Nə olar, icazə verin də. Qızım, işləyirsən? Xeyr. Niyə işləmirsən? İşə götürmürlər. Niyə götürmürlər? Burundan qan atılır. Necə? Burundan qan atılır, afisyant işləyəndə, mən afisyant işləmişəm. Burundan qan atılır, həddindən artıq çox qan. Həmi də görkəminə görə götürmürlər. Yəni, o hər dəfə işləyəndə başın aşağı olanda burundan qan açılır və ona görə... Dünən axşam burdan gedəndən sonra da qanadı burun, burundan qan açıldı. Allah Allah, bu nədən ola bilər? Doktor yoxdur hə burada, nədən ola bilər? Qan açılmağının burnun formasının heç bir aidiyyatı yoxdur. Yox, mən sadəcə fikirləşdim ki, Ruhiyə baxıb görür ki, analı, əmili, Eynurə gəlir sizin üstünüzə düşür ki, mənə bir fikirləşir ki, yazıq Ruhiyəyə heç kim sahib çıxmır. Dedim, yəqin o da gəlib sizə deyir ki, elə Eynurəyə dəstək olunca mənə dəstək olun. Özümün Allah'a şükür, evim var, eşiyim var, qalıram. Aha, nəyisə, bir dənə görkəmin dəyişmək, yoxsa... Görkəmin dəyişmək, həmin ki, qan axmasın da. Qanı kəsmək var, maalesef. Mən sabah siyahi çıxartacağım. Çatışmayan, ehtiyacım olan hər şeyləri gətirib verəcəm. Mənə də. Xahiş eləyirəm, hamısını təmin elə. Xoşqədən baxış eləyə bax. Hər şeyinə təmin eləyəm. Eləyirəm, bəzi eləməlidir. Hə, şu. Hə? Eləsin, xahiş eləyəm. Bu nədir olub, bu nədir? Sən uşaqların harda. Yox, buna lazım. Yaxşı ki, Elnurə xanım studiyada yoxdur. Allaha and olsun. Yox, yox, indi özəmizdə doğru. Yaxşı ki, Elnurə xanım studiyada yoxdur. Lalə xanım, salam. Salam, salam. Necəsiniz? Təşəkkür edirəm, xoş gələm xanım. Bir dəqiqə, Şahin eşidir məni. Lalə xanım Medera Hospitalının icraçı direktorudur. Mükəmməl bir qadındır. 10 illərdir bərabər işləyirik. Hər zaman bizim yanımızda olub. Medera Hospitalının rəhbərliyinə də dərin təşəkkürümü bildirim ki, gözəl-gözəl peşəkar doktorları dəvət edirsiniz ora. Ancaq xoş sözlər eşidirəm. Bizim dəyərli travmatolog ortopedimiz, neyrocərrahımız, invaziv radiologumuz. Buradan salamlayıram hamısını. Deməli, ay... Buyurun, qoşuram xanım. Lalə xanım. Ay, Lalə xanım, mən bir xahiş eləyəcəm. Bizdə bir nəfər xanım var. Onun burnunun əməliyyatını istəyirəm. Yaxınlaşsınlar, xoşqədam xanım, bizim gözümüzdə. Yaxınlaşsınlar klinikaya, müayinəsini eləyək, baxaq. Ondan sonra sizə ətraflı tam məlumat verək. Nə vaxt yaxınlaşsın? Klinikaya, birinci gün yaxınlaşsınlar klinikaya, saat 10 tamamda olsun klinikada. Deməli, birinci gün saat 10 tamamda eşitdin, Ruhiyə. Bəli. Təşəkkür edirəm, çox sağ olun. Buyurun, xoşqədam xanım, var olun, çox. Şahin, kimdir? Elnurə xanım, telefon xəttində. Eşət sababların var, deyəcəyəm, mən nə deyəcəm? Elnurə xanım, xoş gördük sizi. Salam, xoş gördüm xanım. Necəsiniz? Yəqin efirə baxırsınız, Elnurə, anası, məhəbbət. Xoş gördüm xanım. Bəli. Mən bura malikiyə gəlmişəm, mən yenə niyə sərtləşdirirsən? Niyə, nə eləmişəm ki sənə, ay bacı, məndən hamı küsür, mən nə eləmişəm ki sizə? Ay, sənə qurban olur, ay, sənin başına dönür. Mən bura malikiyə gəldim, o bilinçdə əsəblərim o qədər körlanmaq, siz bilirsiniz ki, mən 10 gündür malikədəyəm. Bəli, bəli. Baxıram ifirə, gözə bilmirəm, baxıram ifirə, yenə əsəbləşirəm. Eynurə, mən o birinci gündən Eynurə ilə bağlı demişdim ki, o qız parçalamazdır və sizin o sağlığınızı əsasında deyirəm ki, o əngə halal olsun,
vallahi ona... Ben de o Emin'i alkışlıyorum, bəli, ben. Ben onu alkışlayıram. Bu Eynur'a kimi kızlara ne inəsən də xeyri yoxdur, ona xeyri olmayacaqdır. Aha. Ama ben elə ki, anaların böyüklüyü Tönül xanım da dedi, sənət əsərləridir. Bu heç, bu məsələnin bir tərəfi. İkinci, mən keçən dəfə də sizə dedim, Ruhiyyə modeldir. Ha, artık Ruhiye keçdiniz, yazıqdır, qoy burnu qan açılır. Ay, sənə qurban olur, məni yenə əsəbləşdirir, mən təzikim yenə qalxacaq, yenə əsəblərim korlanacaq. Sən o adam modeldir, o uşaqlar maqdarmağa gəlmişdi ora. Harda adama deyilər ki, burnu kəsdir, burnu düzəldir, sonra səni işə götürəcək. Bizim analarımız, bacılarımız yolda ağzını bağlayır, yol tutur. Ay Nurə xanım, indi bunun burnundan qan açılır, yazıqdır. Bunun sağlıq sorunu var, yazıqdır. Ha, indi burnun donqası düzələndən sonra burnundan qan açılmayacaq. Malca alacaq. Ayıbdır, ayıbdır. Hoş gələn xanım, bir qadın 4 il uşaqların üzünü görmür. Ailəsindən xəbəri yoxdur, evindən xəbəri yoxdur. Nə bilim, pis vərdişləri var. Niyə o qad qızın burnu düzəlməlidir? İcazə vermirəm ki, o qız orada yenə səhvlə danışsın, hoş gələn xanım. Bax, o qız ağzını açsa, orada yenə ekspertlər haqqında mənfi rəy desə, mən o vernişi bir də gəlməyəcəm. Mən də kosmos olsunmaq istəyirəm. Deməli, əvvəla Elnurə xanım, sizə birinci bunu deyim. Bu verilişdə ekspertlərin də bir-birinə dediyi təqqiramiz ifadələri Xoşqədəm Hidayət qızı bugünə qədər efirdə verməyib. Nəyin ki, bu qonaqların, gələn şikayətçilərin bir-birinə, ekspertlərin bir-birinə söylədiyi o təqqiramiz ifadələri Xoşqədəm xanım efirə verməyib. Və bu şəxsin dediyi də, bu tip şəxslərin dedikləri də efirə getməyib, bu da belə. İkincisi, o bir insandır da, səhv eləyir, uşağını atıb, məsələn, mən üzülürəm. Yaxşı pis insan yoxdur, cahil insanlar var. Bu qız bir cahildir. İndi biz ziyalı insanlar cahil insanların səviyyəsini inməməliyik. Biz ziyalı insanlar, o insanlara Elnurə xanım yazıq kimi baxmalıyıq. Bu bir yazıqdır. Ata tərəfindən atılıb, ana tərəfindən atılıb, ər tərəfindən atılıb. Bax, Elnurə, yazıq, bədbəxt bir insanlardır. Onlar elə bilir ki, o danışdıqları onları haradasa yüksəldəcək. Elə deyil, mənim əzim. Ona görə onların danışığı da, hərəkəti də keçirməlidir. İndi keçək qıza. Ay Ruhiyyə, o gün paylaşdırdıqlarını da mən sildirdim. Bax, mənim sizə burada bir, bura tək sənə yox, sənin timsalında bura gələnlərə, ekspertlərindən tutmuş bura gələn bizim digər qonaqlarımıza qədər. Ola bilər ki, bir-birinizə o saygını gözləyə bilmirsiniz də, bəzən qalxırsınız, əsəbləşirsiniz, emosiyanızı cilovlaya bilmirsiniz. Amma mən yazığı nəzərə alın ki, mən 5 saat efir aparıram, efirin öncəsi də var, sonrası da var. Ona görə məni düşünün bundan sonra, oldu. Cahil kafalı adamlardır. Mən bu sözləri... Mən cahil o mənada demədim, Könül xanım, o mənada təhsilsiz. Mən bu sözü keçən dəfə də eşitmişdim ki, deyirlər, sizə üstünüzə hücum çəkirlər ki, biz ziyalılara niyə qorsuz bu insanlar söz desin. Mən keçən dəfədən eşitim. Birincisi, biz yaradılışdan eyni yaradıldıq. Dünyadan köçəndə də eyni cür köçəcək. Ola bilər, mənim təhsil alma gücüm olur. Bəlkə mənim atam elə onun atası olsaydı, məndən də yaxşı təhsil alacaqdı, məndən də yaxşı yerdir. Çünki uşaq dünyaya gələndə valideynlərini seçmir. Və çox-çox sizdən xahiş edirəm. Mən burada heç bir qəhrəmanımızı, heç bir... Mən əgər ona burnu donqar deyə bilirəmsə, təbii ki, onun da söz haqqı var, dönüb mənə mənim cavabımı verə bilsin. Mən ziyalıyam, mən özümə hörmət eləməyəndən sonra, ona burnu donqar deyəndən sonra, təbii ki, o da mənim özümə hörmət etmədiyimi görəcək, mənə dönüb ağ cavab verəcək.
Mən də buna hazır olmalıyam. Amma onun o cavabı vermək haqqı, bir də həm də yaş məsələsi bəli, var. Bəli, bəli. Könül xan. Bax o yaş məsələsi. Subordinasiya məsələləri var. Könül xanım, o yaşını, o mənə hörmət eləməlidir. Mən ali məktəbdə işləyirəm, xahiş eləyirəm. Mən ali məktəbdə işləyirəm. Subordinasiyanı, Sevda xanım, birinci mən müəllim gözləyirəm. Mən əgər qarşımdakı tələbəyə hörmət etmirəmsə, tələbə də durur mənə elə bir cavab verir ki, mən otururam yerimdə. Amma belə Elnurə xanımın dediyində də bir həqiqət var ki, gəlin onu biz vurğulayaq. Elnurə xanım deyir ki, ora yanıq adam gəlib, ora kimsəsiz adam gəlib. Zaten siz hamıya kömək edirsiniz. Göndər də onu əməliyyata. Amma ay Elnurə xanım, düzdür, haqlısınız. Amma mən onu göndərməklə eyni zamanda ruhiyyə kimisində. Mən ona yazığım gəlir. Şəxsən mən həyatı boyu övladlarımı atmazdım. Heç var. Mən onun yerinə olsaydım, o fermada döyülməyə razı olardım. Çünki... Amma o fermada balalarımı qoyub çıxmazdım. Qədəm xanım, siz onun yerində olmadığınız üçün bugün burada sizə. Amma mən onun bu səhvlərini, bu, belə deyək, təhsilsizlik, anasının sahib çıxmaması, ananın qapısına balalarla gələndə ana o uşaqları ac qatıb hamamda ac saxlaması. Mən onunla əlaqələndirirəm. Ancaq qızım, belə dikbaş danışmaqla sən birinci özünə ziyan vurursan. Əsəbləşirəm, vallaha əsəbləşirəm. Qızım, bilirsən nə var burada? İnsan birinci növbədə özünə hörmət eləməlidir. Sən özündən bircə yaş böyük. Yox, onun dediyində həqiqət var da. Çünki o, bu verilişdə çox şey görüb axı. O, bu verilişdə çox şey görüb. Burada mənim üstümə getdiyi qədər heç kimin üstündən getmir. Əzim, bilirsən niyə gedir sənin üstə? Bəsdə də, ruhiyyə, məni əsəbləşdirmə, Sevda, bir dəqiqə. Bilirsən niyə gedir? Deyir, balanı atma. Mən atmamışam ki, balamı. Mən balamı atmamışdım. Deyir, atma, sənin uşağın nə gezir hər evində? Sən anasan, sənin körpə balan nə gezir fermalarda? Deyir ki, sən barlarda gəzəndə balanı düşür, mən əsəbləşdim. Mən çarəsdən verdim, anam elədi. Bir dəqiq, hamı bara getmir sənin kimi. Sən ağırlı qadınsın. Bax, mən sənin yanındayım, Ruhiyyə. Sonuna qədər də yanında olacam. Çox üzr istəyirəm də tamaşaçılardan ki, mən belə sözlər, ifadələr işlətdim. Özümə demişdim ki, deməyəcəm. Sən bilirsən nə görüntülər var. Mən o görüntüləri göstərsəm tamaşaçıya, İnan mənə çölə çıxa bilməsin, amma o mənim nə əxlaqıma, nə tərbiyəmə, nə insanlığıma yaraşmaz. Amma Xoşqədəm xanım, insanın bir keçmişi var da bugünləri əgər o keçmişinə bak keçmiş... Əzizim, o keçmiş deyil, o bugün də davam edir. Bildiniz? O bugün də davam edir, Könül xanım. Elnurə xan bilir nə deyir, ona görə o zəng eləyib deyir ki, o burnunu əməliyyatdansa get, öncə düzgün yola çəkil. Öncə düzgün yola çəkil, balalarına sarıl. Sonra gəl model ol. O qadının dediyində haqq var, qızım, məni məcbur elədin dedin, ha, yoxsa deməzdim. Nəysə. Bəsdir. Bilirsiniz, mən hamınızı müdafiə edirəm, qadınları. Ən pis yolda olanın belə əlindən tuturam ki, düzgün yola gəlsin. Səni də düzgün yola çəkmək üçün, amma hər şeyin bir həddi var. Mən bilirəm, bəziləri o tip videolar falan göstərir, amma bu xoş qədəmdir. Sən axtarramın fərqi bu olubdur ki, hər zaman o etik çərçivələri qoruyubdur, qanunlara hörmət edibdir, insan haqlarına hörmət edibdir, qarşısındakını insan olaraq qəbul edib. Düzdür, zərbələri alsam belə sizdən, mən sizin üçün iş görmürəm ki, Allah üçün iş görürəm. Əsas Allah görsün mənə.